Neyse, sonuncu dəfə video çəkəcəm. Deməli, dünən 2 hissədən ibarət olacaq bu video. Dünən video çəkmişəm və videoma 40 minə yaxın adam baxıb və heç bir nəfər olsun zəng eləyib bir 50 dollar, 100 dollar göndərmədi 800 euroya görə. Demək, nə bilim, hansı ki deyirdiniz, bu 144 min abunə var da, bu 144 min və 35 mindən çox insan videonu izləyib. Yəni bu 35 min içində heç olmasa bir yoxdur mu? Bir yaxşı bildik də bunu deyəlim. 30 mini kasıbdır, acından öləndi, Azərbaycanda yaşayandır. Bu 5 min nəfər heç olmasa Avropada yaşayan yoxdur mu? Çıxartsın. Axı bu oturub fikirləşmək ki, bu adam əziyyət çəkir. Bu sizin üçün, bu xalq üçün əziyyət çəkir və həyatını təhlükəyə atıb, cavanlığı məhv eləyibdir. 144 min abunə var. Hani bəd deyirdiniz, sənin arxandayı, xalq sənin arxandadır, səni dəstəkləyir, budurmu? İnsan, bugün mən çətin günümdür. Çətin günümdə bu idimmi mənə olan dəstəyiniz, hə? Azərbaycan xalqı? Nə olar, ebi yoxdur. Artıq mən o dəstəyi gördüm, heç bir şey. Nə deyim, valla, heç bir şey. Xalqdan sözün əsr mənasında incimeyə haqqım oldu. Haqqım oldu, niyə? Çünki 35 minindən çox insan video izləyib, amma bir nəfər mənə zəng eləyib, YouTube kanalında nömrə var. Demək ki, abala, ala bir 100 dolları bəlkə yaranı sağaldar. 800 euronun çoması qalar 700 eurosa. Olmadı, zəng ilə olmadı. Hakimiyyət də bugün, dediyim kimi, ən çox qorxduğu blogerlərdən biriyəm. Aradan götürmək üçün hər cür planı eləyir, müğənniləri atıb qabağa. Bunların planı oldu ki, məni həbsxanaya soxdurub, orada da Suriyalıya, nə bilim, Afrikalıya 2000-3000 euro verib, elə orada da məni öldürtdürməkdir. Yəni, əminəm ki, sabah məni öldürür, ya hakimiyyət bu yolla və ya digər yolla məni öldürsəydi, xalqın heç unsurmətinə də olmayacaqdı. Çünki zaten bəllidir. Pis gün, bax, hansı deyirsə, xalq demir, yenə deyirəm, deyirdiniz ki, sənin arxandayıq, dəstəkləyirik, irəli, budurmu? Budurmu Azərbaycan xalqı, dəstəyinizi gördüm. Allaha and olsun, ermənilər, bax, məsələn, Twitterdə məni izləyən ermənilər var, adam mənə qayıdıb deyir ki, sən deyir, xalq tidir, geroydir, geroysan deyir. Sən deyir, xalqın qəhrəmanısan. Ermənistanda mənim kimi blogger olsaydı, inanın, 1000-2000 Amerikadan, hər yerdən, Avropadan pullar çeylərlər ki, bu adamı İsveçrə həbsxanasına atdırıb, Afrikaliyə, ərəbə 2000-3000 verib bunu öldürtdürəcəklər. Budur mu Azərbaycan xalqım, budur mu mənə verdiyiniz dəyər? Dəyərinizi gördüm, çox sağ olun. Bir nəfərdə 35 mindən çox insan izləyib videonu, bir nəfərdə olsun zəng eləmək. Budur mu mənə verdiyiniz dəyər? Hə? Budur mu mən, sizlər üçün mən 60 həyatımı təhlükəyə? Hansı ki deyir, Avropada oturub danışmayana var. Burada da daha başıma oynaşdılar mənim. Budur mu? Və bugün də oyun açmağa davam edirlər. Budur mu mənim əməyimə, əziyyətimə, mübarizəmə verdiyiniz dəyər Azərbaycan xalqım? Budur mu? Yəni deyirəm, Azərbaycanda yaşayanlar qoyduq qayla, acını ölən və Avropada yaşayanlar var. Niyə? Nə olar? Mən də bugündən sonra, qardaş, gedərəm, özümə iş taparam, işləyərəm. Taparam normal bir ay 3500-4000-ə iş taparam, işləyərəm. Videolardakı elə-belə də, belə kayfimə düşəndə, onu da deyirəm, necədir millət, ləzzət eləyirmi, ilham eləyə, bax belə. Çünki xalqın mən o birliyini, şeyini gördüm da mən, bir nəfər də olsun zəng eləmədi. Bir nəfər də belə zəng eləmədi ki, bala, ala bu pulu, sənin mübarizəyə dəstəkləyir. Deməli, qoyulan hörmət, dəyər budur da. Deməli, budur da. Deməli, özünüz razısınızsa, qardaş. Eləmə, İlham Əliyev bizə zor eləyir. Eləmə Azərbaycan xalqı. Mən bilmirəm, artıq nə danışım mən. Bu mənə də çox pis təsir eləyir ki, qardaş, ən azından eləb Avropaya gələndən. 5 ildir mənə əziyyət çəkirəm, budur mu mənim əziyyətimin qarşılığı? 800 euro tapıb mən həbsxanaya getməyimin qarşısını almaq olar da. Nə olar? Mən həbsxanaya, yəqin ki, belə olacaq da, gedəcəm həbsxanaya, 10 gün yatarım, evi yoxdur. Amma mən oradan çıxandan sonra mən bu xalqdan daha belə rəftar eləməyəcəm. Qoy mənə orada öldürsün, lap deyəm, sağ çıxdım da. Yəqin ki, çox güman ki, orada nəsə bir şey eləyəcəklər. Qoy eləsinlər. Amma mənim əziyyətim heç nə vuruldu yerə. Mənim bu illərlə çəkdiyim əziyyət, bax, bu imiş. Qoyduğumuz hörmət, dəyər bu imiş Azərbaycan xalqı. Çox sağ olun, minnətdaram.
Avropada yaşayanlar sağ olun. Bundan sonra qaqaş, siz gəlmişsiniz siyasi müasir kimi, həyatınızı yaşayırsınız. Mən də bundan sonra həyatımı yaşayacağım. Mən də bundan sonra həyatımı yaşayacağım. Qız axtarmağa başlayacağım, evlənməyimə baxacağım. Artıq dekabrda 31 yaşım olacaq. Mən də qardaş başlayacağım həyatımı qurmağa. Çünki siz xalq üçün mübarizə etməyə dəyməzmiş. Həqiqətən dəyməzmiş. Amma yenə deyirəm, erməninin mənim kimi bloger olsaydı, erməni onu siz neyin yerdi? Deyər ki, bu adam həyatını təhlükəyə atıb. Bizim demədiyimiz sözləri deyir. Bax, budur Azərbaycan xalqı. Sən özünü göstərdin. Gedin, sizə bir siz kimi lazımdır. Otursun, ya avtobus müxalifəti oturub, saatlarla nağıl danışanlar, boş-boş nağıl danışanlar. Bax, sizə belə elələr lazımdır ki, siz onları gedin qulaqsın.